Prezidentin fərmanından Daxili İşlər Naziri vəzifəsinə getdi və onun yerinə onun müavini təyin olundu. Sizcə bu fərman düzgün fərman idi yoxsa yanlış idi? Düzgün olar da hər halda. Prezidentin qərarısa düzgün olar. Necə Prezident olacaq? Yanlışı, yaxşı olar. İslahatlar gözləyirsinizmi? Əlbəttə gözlənir, gözlənir, gözlənir. Sonra başqa bir nazirlər də dəyişdilər. Mədət Quliyev, Dövlət Təhlükəsizlik Xidmətləri Nazirliyi Müdafiə Sənaye Nazirinə verdilər və Müdafiə Sənaye Naziri də keçdi Dövlət Təhlükəsizlik Xidmətinə. Bu necə bir dəyişkənlik idi? Onlar hamısı düzgün qərardır. Onlar özü də pis işçilər deyildi, yaxşı işçilər idi. Prezident hara məsləhət bilib, onlar da orada. Yaxşı kadrlardır. Yaxşı kadrlardır. Yaxşı, bir şey soruşaq. Bax, ümumi olaraq mənzərədə dəyişkənlik bir şey olmadı. Sadəcə yerlər dəyişdi. Siz istərdiniz ki, ümumiyyətlə, bir ümumi siyasi səhnədə başqa insanlar, nazirlər olaraq başqa adamlar görünsün. Yeni gənclərə versin. Hər halda bu olsa yaxşı olardı. Amma indi hər halda bu bizim bilmədiyimiz bəzi şeylər var ki, onlar prezident, ondan sonra mavinləri yaxşı bilir ki, kim hara qoymaq lazımdır, kim harada yaxşı bacarır. Hər halda onlar bizdən yaxşı bilir. Məncə prezidentin qərarı düzgün qərardır onlar hamısı. Sizcə bu nə isə yenilik, dəyişkənliyə ümidlər artır mı? Əlbəttə artır, artar. Artar bilər, bəli. Ümumi olaraq belə bir şey soruşum sizdən. Bax, zaman-zaman polis orqanlarında müəyyən hadisələr baş verməyə başladı. Sizcə indiki dəyişkənlikdən sonra bir qədər də yeni nazir daha gəncdir ötənkinə nisbətən. Sizcə Daxili İşlər Naziri orqanlarında nəsə dəyişəcəkmi? Yeniliklər nəsə olacaqmı? Məncə olar. Olar. Gözləyirsiniz. İrəliləyiş ola bilər. Gözləntimiz nə olacaq? Bizim ən... Yəni, uğurla nailiyyət əldə istəyir. Başqa nə istəyir ki? Bax, dünən qərar verildi. Verildik, bəli, baxmışım. 27 illik Daxili İşlər Nazirinin vəzifəsindən azad elədi və onun müavinini qoydu. Sizcə polis orqanlarında bundan sonra biraz çeviklik, biraz məsuliyyət, biraz insanlara qarşı münasibət dəyişəcəkmi? Vallahi, mən özüm zabit işçisi olmuşam. Mən elə şey, yəni, düzgün baxıram. Amma ki, nə bilim, yəqin ki, real addım atıb da, özü nə bilib, o da elə getməlidir. Biz nə deyə bilərik ki? Yaxşı, bir neçə nazir də dəyişdi bundan əlavə olaraq. Daxili İşlər Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Müdafiə Sənaye Naziri oldu. Müdafiə Sənaye Naziri də Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri oldu. Sizcə bu qərar necə idi? Yəni? Ölkə başçısı nə veribsə o qərar odur. Biz kimik yəni, ki? Biz sadəcə dəstəkləyirik. Onun qərarını sadəcə dəstəkləyirik. Bəli, başçımız nə deyib, biz onu dəstəkləyirik. Təşəkkür edirik. Biz nə deyə bilərik ki? Yəni, ağa odur. Başqa, nə deyirsə odur? Bəli, ağa odur, bəli. Biz də onu alqışlayan bir vətəndaşdır. Biz onun ailəsiyik. Mənim qərarım budur. Biz onun ailəsiyik. Ölkə başçısıdır, biz də onun ailəsiyik. Məsuliyyətli yerə, çətin yerə gedir və xidmət edir. Belə də olmalıdır. Burada da elə bir problem yoxdur. Nəsə bu, belə də olmalıdır. Bir nazirin o bir vəzifəyə keçməsi və adi haldır. Bax, bir şey soruşum. Bax, 27 illik nazir, Daxili İşlər Naziri çıxarıldı və yerinə onun müavini qoyuldu. Sizcə bundan sonra polis orqanlarında hansısa bir dəyişiklik baş verəcək mi? Dəyişiklik polis orqanları saat mexanizmi kimi işləyən bir orqan. Keşiyimizi çəkirdi, küçədə durub sakitcə söhbət edirik. Kimsə bizə sataşır, yox. Kimsə bir problem yaradı, yox. Bu polisin əməyidir də. O cümlədən də çox vaxtı bu yol polisi tənqid edirlər. Bu nahaq şey. Yol polisi tənqid etmək lazımdır o. Sürücüləri tənqid eləmək lazım ki, ehtiyatlı maşını sürür, nizamlı maşını sürür, polis də sizi saxlamasın. Bəli, burada elə bir polisin işi həmişə yaxşı olur. Polis axı çox zəhmət çəkib, adamın üstə gərək düz danışırsa. 92-93-cü ildə polisin əməyi, o cümlədən Ramil Subovun da əməyi qiymətləndirmək lazımdır. Axı, bu kişi işləyib, əminamanlıq yaradır bizə. Yaxşı bir şey soruşum. Bax, Dövlət Təhlükəsizlik Xidmətinin yerindən Müdafiə Sənaye Nazirinin yerini də dəyişdilər. Bu necə? Bu da uğurlu bir dəyişiklik. Yox, onu mən deyə bilmərəm. Baxın, mən o adamla da tanış deyiləm, onun iş üslubu ilə deyə bilmərəm. Bu prezidentin səlahiyyətinə olan iş ki, deməli ki, prezident nəsə bilir ki, ora təyin edib. Mən adamı tanımıram axı. Birinci nazir Mədət Quliyev idi, biliriz. Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri. Bəli. Onu dəyişdi, qoydu Müdafiə Sənaye Naziri. Olur ki, burada lap yaxşı. Siz o qalmalı idi yerində. Yox, onu mən deyə bilmərəm. Mən bu deyəni deyə
bilərəm. Mən o adamla əgər işləsəydim, siz o adamla işləyən bir adama sual versəydiniz, o fikri söylədi. Mən o adam deyim, onu tanıyanlar var. İş mexanizmini bilirsiniz. Bəli, onun mexanizmini bilənlər var. Onu prezident bilir, baş nazir bilir ki, bu adam burada hardasa bir xalqa xidmət edə bilər. Bunu ancaq onunla işləyən adamlar bilir. Sizin suala dəqiq cavab verə bilər. Heç bir gözləriniz yoxdur. Mən yalan deyim. Yaxşı, bir şey soracaq. Soruş. Sonra başqa bir nazirlərdə dəyişdilər. Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri keçdi, Müdafiə Sənaye Naziri, Müdafiə Sənaye Naziri keçdi Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri. Mərat Quliyevlə, yox, şeyin yeni dəyişdilər. Müdafiə Sənaye Naziri. Sizcə bax, bu necə düzgün qərar idi? Yəqin Mədət Quliyev işləyən zabit kimi onu təzə Müdafiə Sənaye Nazirinə göndərdi ki, getsin oranda yığsın, yığışdırsın da. Mədət Quliyev Milli Təhlükəsizlik Nazirinə gələn kimi çoxlu dəyişikliklər elədi. Orada da yəni dəyişdirir bunu. Yəqin o məqsədlə göndəriblər, işləyən bir general kimi. Müdafiə Sənaye Naziri var idi öncədən. Onun adını dəyişdirdilər, silah nazirliyi qoydular, silah istehsalı birliyimi qoydular. Bax, belə bir... Bu, səhv eləməlisin, Müdafiə Nazirinin tərkibində olan Müdafiə Sənaye Naziri idi də. Belə baxanda onların hamısı Müdafiə Nazirinin tabi idilər. Yox, sırf ayrıca naziri idi. Yox, ayrıca naziri idi. Onu niyə dəyişdirdilər, valla, onu yalan deyər. Onu yəqin gedib onlardan soruşmalıdır ki, bunu niyə dəyişdiniz, nə fərq oldu ki? Ad dəyişdilər, yəni keçər əsən, əsən keçər. Yəqin onda fərdi şəkildə nazirlik yaratdılar, da ola bilsin. Müdafiə Nazirini ayırdılar ki, onun Müdafiə Nazirliyi adi oturmasın. Yox, adiyyət olsun zaten, yox. Ancaq yenə də Müdafiə Nazirinin tərkibində gedir daha. Yox. Adına uyğun olaraq sırf Müdafiə Nazirliyi. Sırf ayrı bir naziri idi. Təşkilat. Yəni Müdafiə Nazirinin. Hamı elə fikirləşirdi ki, o Müdafiə Nazirinin tabiədə yəqin. Çünki Müdafiə Naziri deyilən kimi ağla o gəlir. Yəqin ki, bu da hərbinin də milli ordunun tərkibindədir. Yəqin ona görə səsdir. Bəli, mən sənə razıyam. Ancaq yəqin ona görə ayrıldılar ki, indən belə gələcək nəsə elə fikirləşməsin ki, bu Sənaye Nazirliyi orada səhv eləmirəmsə silah istehsalı, texnikaların təzədən yenə avadlaşdırılması belə deyək. Elektron cihaz falan da bir şeydir. Onu yəqin ayrıldılar ki, fərdi şəkildə özücü naziri olsun. Yəqin ona görə ayrıldılar. Nə deyim ola? Bax, yeni nazirdən gözləntiniz nədir? Mən sırf yox. Daxili İşlər Nazirliyi ilə danışıram. Vallahi heç ondan xəbərim yoxdur. Vilayət Eyvazovu qoydular. Nə vaxt dəyişdilər? Dünənlərin. Yaxın gələcəkdə xəbərimiz olar. Görək nə arıbdır. Polisdə dəyişkənlik olacaqmı sizcə? Yəni kadr dəyişdiyi, yəni nə bilim, polislərin özünü aparmalı, xalqa qarşı məsbəti. Belə deyim, onun ümumiyyətlə Azərbaycanda polis toxunulmazdı. Yəni bu əvvəlcədən hamı bilirdi. Çünki prezidentin özü demişdi ki, Daxili İşlər Nazirliyinin əməkdaşına heç kim toxuna bilməz. Çıxışlarında demişdi. Əslində amma polis orqanlarına... Yəni polislər belə deyim, Azərbaycanda polisin olmağı bir cəhətdən yaxşıdır, mənim fikrimcə. İndi hərdən birdən hamı polisdən narazıdır, elə olur mən də narazı olan. Ancaq polis olmazsa bu millət bir-birini yiyər. Yaxşı ki, polis var, azı yol hərəkəti qaydalarını götürür. Yol polisi olmazsa baş şəhərində, bir az bəş gedən insanlar aşağı kateqoriyanı əzərlər elə, ayaqlayarlar. Bir cəhətdən polis olmağı yaxşıdır. İndi təzə nazir gəlib, yəqin yaxınlarda hiss olunabilir. Nəsə dəyişiklik yerisi olsa, hamısı göz qabağında olur. Bu sırf belə deyək də, sizcə bu millətin mentaliteti və mənəvi baxışları, dünya baxışları ilə bağlıdır ki, ölkədə hər addım başı polis görürsən. Polis əslində belə deyim də, polis prosesi ictimaiyyətin içində olduğuna görə onların minusları insanlara tez çarpır. Yəni insanlar əksəriyyəti polisi sevmir. Əksəriyyəti polisdən səhv axtarır ki, şey eləsin də, yəni reklam eləsin, yaysınlar. Ancaq bizim bəzi insanlarda da səhv var, polislərimiz də hərdən birdən çox özbaşınalıq edirlər. Mənim fikrimdir. Yəni şəxsən mən polisdən belə Daxili İşlər Nazirliyinə niyə gedişim olmayıbdır, yol polislərindən də, yəni qayda qanunu pozmasan, yol polisi heç vaxt səni durduğun yerdə incitmir. Səni saxlamır durduğun yerdə də, yəni sən nəsə edirsən ki, deməli yol polisi səni ilişir də. O da təzə nazir nəsə edəcək, onu yalanlayarım. Yəni heç xəbərim yoxdur ki, təzə nazir gəlib, Ramil Usubov işdən çıxardıblar. Hər şey düzgün seçimdir, biz dəstəkləyirik. Çünki vilayət müəllim elə orqan işçisi olub, kadrovi işçidir, küçədən gələn döyür. Elə polis nəfərindən generalacan qalxı bu, ona görə. Amma qaldı ki, o süzdüz dəyişikliyi. Ailədə də 5 dəqiq qardaş, 5 bacı olan ki, yola da gedirmiş. Hər şey də olabilir. Yoxsa polisin o cinayətkarlə düz gəlmədiyinə görə polisin adına çıxardılar. O biz cinayətkarlə mübarizə aparılmalı. Ümumiyyətlə çox deyəcək, Ramil müəllim kadrov işçidir, elə o öləncək kadrları, yaşlı kadrları itirmək olmaz. Yəni sizin də valideynləriniz var, elə onlara deyəsən ki, sən pensiyonistə gedirən domino oynayan bulvarda, onun xoşuna cavab verməsə də xoşuna da gəlməz o söz. Bəs ölkəyə yeni nəfəs lazımdır, gənclər, bir sürü nəfəsdir, gənclər gərək özlərində işləyərlər, oxuyarlar. Deyim də, mən onların hamısını, biz yaşlı adamlar, biz onların hamısını tanıyırıq. Nə tanıyırıq? Məsələn, Mədət müəllim kadrovi işçidir, onun hara qoysun işləyər.
para qoysun. Sənaye Nazirliyi çətin nazirliyidir. O elə asan deyil. Müdafiə Sənaye Nazirliyi dövlət əhəmiyyətli nazirliyidir. Bütün nazirliyidir dövlət. Amma o lap ağır nəzarət. Özə danışmayan, sakit yerdir, hərə üçün bilir. Çünki sağımız, solumuzdan ağır düşmənlər var. Dövlət Təhlükəsizlik Komitəsi nədir? Keçmiş elə oran mavi nə idi? Kadrovu, əlim-əlim kadrovu idi, tezdən gəldi. Ölkə prezidenti bilir hara qoymaq lazımdır. Harada əyinti var, o adamı ora göndərir, ora düzəldəndən sonra tezdən gəlir. Mədət müəllimdir, köhnəkçidir, Əli müəllimdir, köhnəkçidir, Vilayət müəllim köhnəkçidir, Ramil müəllim görünür ki, qoymadı bayraqı. Komitənin mavini, sədr mavini, Təhlükəsizlik Komitəsinin mavini. Yəni, deməsə, kadr dəyişiklər çox düzgün seçimdir. Üstəyə də ki, əmin amanlıqdır. Gəl saat 3-də mikrofonla, harada istəyəsən gəlsin, sən bir adam bir adam gəlsin, mənə bir söz deyərlər, yox. Mikrofonla gəlsəm deyərlər. Yox, deməz, baxır, sən nə sual verəcəksən də, sən, əgər sən onu elə sancası sual verəcəksən, mən də oğlana sancası sual verəcəksən, mənə qayıdar. Amma qaldı ki, biləsən ki, didiqü, o elə deyəsən ki, ona çata ki, sən nə demək istəyirsən, o tuta o sözü, yoxsa sən sancmaq istəyirsən ki, o da sənə sancı bilər.